Salam səhifəmin gözəl izləyiciləri. Bugün mən göyərtli börək etmək fikrinə düşdüm. Bunun üçün hərəsindən 2 ədəd olmaqla 5 ədəd göyərti aldım. Kişniş, şüyüd, dağ kişnişi, ispanaq və soğan. Və bunları evə gətirib təmizləyib bol suya qoydum. Qeyd edim ki, göyərtiləri bol suda saxlayanda içində olan toz torpaqlardan təmiz təmizlənir. Təmizlənmiş və yuyulmuş göyərtiləri doğradım. Çox xırda doğramağa ehtiyac yoxdur. Necə qutab üçün doğruyuruq, bunu da elə doğramaq lazımdır. Kənarda sos düzəldirik. Sos üçün 1 stəkan yarım qatığa, 1 stəkan duruya, yumurta və duz əlavə edib qatışdırırıq. Və böreğimiz üçün 10 ədəd iri lavaş lazımdır. Lavaşlarımızı yaxşı soslayırıq, arasına göyərti döküb, duz əlavə edib, büküb və qabımıza düzürük. Qabı yağlamağa ehtiyac yoxdur. Və hamısını bu şəkildə etdikdən sonra, yəni lavaşlarımızı hamısı soslayırıq, göyərtib qoyuruq, duzlayırıq, büküb qabımıza yığdıqdan sonra kənarda bizim sosumuzdan yenə qalacaq. Həmən sosu olan bütün böreğimizin üzərinə tökürük. İstəyə görə üzərinə xaşxar, küncüt tökə bilərsiniz, tökməyə də bilərsiniz və yaxud da istəsəniz göyərtinin içində pendir də əlavə edə bilərsiniz. Bu artıq zövqə bağlıdır. Bizdə uşaqlar sevmirlər deyə mən pendir əlavə etmədim. Və əvvəlcədən qızdırılmış sobada 180 dərəcədə üzəri qəşəng qızarana qədər qızardırsınız. Qatıqla, simetanla da yiyə bilərsiniz. Belə reseptlərin çox gəlməsini istəyirsinizsə, səhifəmə abunə olub, rəy yazıb və bəyənməyi unutmayın. Təşəkkür edirəm.